Sokar Abşeron Qazma Şirkəti Məhdud Məsuliyyətli Cəmiyyətinin sabiq baş direktoru Ramin İsayev həbs edilib. Qafqaz İnfo istinadla xəbər verir ki, İsayev barəsində Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində Cinayət Məcəlləsinin 179.4 mənimsəmə xüsusilə küllü miqdarda maddəsi ilə cinayət işi başlanılıb. O, 16 milyon manat mənimsəmədə ittiham olunur. Binəqədi rayon məhkəməsinin qərarı ilə onun barəsində istintaq müddəti üçün 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, Ramin İsayev 2022-ci ildə Sokar AGŞ Məhdud Məsuliyyətli Cəmiyyətinin baş direktor vəzifəsindən azad edilib. Məlumat üçün bildirək ki, Məhdud Məsuliyyətli Cəmiyyəti 2007-ci ildə yaradılıb. Cəmiyyət Azərbaycan Dövlət Neft Şirkəti, Nobel Enerji və Abşeron Qazma MMC tərəfindən təsis edilmiş kompleks qazma və quyu xidmətlərinin idarə edilməsi ilə məşğul olur.